Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Mart ayının 10-da, yel çərşənbəsi günündə xoş gördük sizləri. Yel çərşənbəniz mübarək olsun. Bu ayın 3-cü çərşənbəsidir. Gələn həftə sonuncu çərşənbəni də qeyd eləyəcək. Mart ayının 17-sində torpaq çərşənbəsidir. Mart ayı havalar yaxşı oldu. Qış boyu yağıb yığılan qar 10 gün ərzində çimrəndi, getdi. Artıq quzeylərdə qalır, bir də dağlarda. Yaxşı havanı fürsət bilib biz də həyət bazarını təmizləməyə başlamışıq. Payızda bir dəfə təmizləmişdik, xəzəlləri yığmışdıq ki, qışda yem ehtiyatı kimi mal heyvana verə, yenə də olsun səfər diblərində baxlarda qalan xəzəllər bir xeyli yığışıb. Onları da təmizləyib, həyətdə bir çökək yer var, dolduracaq ora, sürüntü olsun. Sürüntünü də sonra gübrə kimi istifadə edəcək, güllərin, limon ağaçlarının dibinə veririk. Kaliumdan zəngindir. Çox adam süpürüb həyət bazada yandırır. Allah yandırmağın əhəmiyyəti yoxdur. Bir ton xəzəldən 5-10 kilo kül çıxır. Ancaq sürüntü yaxşıdır, faydalıdır. Bir neçə gün ərzində otda irəliləyiş var. Həyət bazı artıq yaşıllaşır. Bir həftədə belə hava olsa, heyvan da otdan doyacaq. At üçün fərqi yoxdur. Atlar qarışqadan soruşurlar ki, kəpşəndə otun vəziyyəti necədir? Qarışqa cavab verir ki, budumun səviyyəsinə qalxıb ot. At çox təəssüflənir ki, hey, tarçıqdan qaldım, yəni yubanmışam. İndi yarım kilo göy ot, 2-3 kilo quru ota bərabərdir. Tövlə şəraitində heyvanları nə qədər yemləsək ki, çölə gedib otdalığı qədər effektiv olmur. Qonşumuz Elçin də həyət bazarını təmizləyib, otduyub hamısın. Dərədən yoğun bir tüstü çıxır. Aran kətlərində xəzəli qışda yandırarlar. Bütün kət cəmaatı sözü bir yerə qoyur ki, xəzəli yığaq. Qışda havalar sərt olanda eyni gündə hamı yandırır ki, ağaç budağı soyuq almasın. Arılarımızın bir qisminə baxmışam. Vəziyyətləri o qədər də qənaət bəxş deyil. Bu il yaza yaxşı çıxmayıblar. Yeşikdə arı o qədər də çox deyil. Kəfşənə də gör getmirlər. Hava isti keçsə, 15-20 günə özlərini düzəldərlər. Yox, əgər mart ayı soyuq keçsə, apreldə arılar üçün heç də yaxşı olmur. Aprel ayı kasa dayı olur. Çox vaxt külək əsir, soyuq olur, qar da yağlıq olur. Keçən videomda da qeyd eləmişdim, martın ilk 10-15 günlüyü yaxşı olur. Bayram ərəfəsində yenə hava korlanacaq. Çox olub ki, sonuncu çərşənbə günü qar da yağıb, ondan səhəri günü kətdə at yarışması olur. Qar yağıb, getməkdə çətinlik çəkmişik, atlar da yarışa bilməyib. Baxanda həyət təmiz görsənir, ancaq dırmıqladıqca zibil dişi çıxır. Payızda otdanmamış otların başı, xəzəllər
Bir dəfə dırmıqlayıb, ondan sonra süpürcəklə süpürürük. Otlar inkişaf eləyəcək, çəmən kimi olacaq. Elçinin tüstüsü gəldi. O qədər isti olmadığına görə ağaçlar hələ çırtmayıb. Almada payızdan olan qumqumalardır. İsti olan kimi qönçələr partlayacaq, çiçəkləyəcək. Hava yaxşı olsa çiçəklər də birdən açacaq. Yox, gah isti, gah soyuq olsa onda ağaçlar da gah gir çiçəkləyir. Yaz elə geçir ki, təxmin edirsən ki, heç böyük ağaçlar çiçəkləmədi. Sağ olun, hörmətli izləyicilər. Bir daha yel çərşənbəniz mübarək olsun.